Bura Birin qəsəbəsində Böyük Vətən müharibəsində şəhid olmuşların bir də 20 yanvar qətliamında faciəsində şəhid olanlar üçün bir Duşə qəsəbə sakinlərinin gəlib ziyarət etməsi üçün nəzərdə tutulub və bu hissədə təbii ki o Böyük Vətən müharibəsində olanların bir-bir adları, şəkilləri, tarixləri qeyd olunmayıb, amma bu tərəfdə qeyd olunub. Üçüncü mahnısını alaq. اللهم صل على محمد وآل محمد اللهم اغفرهم ولا تعذبهم وادعِ الجنة مصلاهم بالنبي المطهر وآله الفاتحة مع الصلوات بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله احد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد اللهم صل على محمد وآل محمد الله bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların ruhlarını bizə duacı qərar versin. Bildiyimiz kimi bütün xalqların tarixinə baxdıqda onların salnaməsinə nəzər saldıqda hər bir xalqın, hər bir millətin içərisində zaman-zaman igidlər, cəsurlar, ərənlər, qəhrəmanlar olub. Məhz elə bizim istər böyük vətən müharibəsi dönəmində olsun, istər qanlı yanvar faciəsi o hadisədə olsun, istər ondan sonra birinci Qarabağ müharibəsi dönəmində, ondan sonra 2016 aprel döyüşləri, sonra Tovuz hadisələri, böyük zəfərimiz, böyük qələbəmiz, 28 il, 30 ilə yaxın işğalda olan torpaqlarımızın azadlığı uğrunda 44 günlük böyük qələbəmizdə, zəfərimizdə və ondan sonra sentyabr hadisələri, lokal antiterror nəticəsində bizim igidlərimiz, cəsurlarımız olub. Məhz bu Cuşədə, bu abidədə Bakı şəhəri Xəzər rayonu Binə qəsəbəsinin o cəsurları, igidləri, qəhrəmanlarıdır ki, birinci Qarabağ müharibəsində və xüsusilə 20 yanvar qətliamında faciəsində qəhrəmanlıq, şücaət göstərib öz adlarını tarixin silinməz səhifələrinə qızıl hərflərlə yazan igidlərimizdir. Bəli, biz bu şanlı tarixi unutmamalıyıq. Şəhid verdiyimizə görə, əziz, igid, cəsur qəhrəmanlarımızı itirdiyimizə görə, hüzün günü qeyd olunsa da belə, amma bizim şanlı tariximizdir. Çünki bizim müstəqilliyimiz, bizim istiqlaliyyətimiz məhz belə igidlərin, belə ərənlərin, belə cəsurların səyi nəticəsində əldə edilib. Ona görə biz daima bütün əziz günlərimizdə, xoş günlərimizdə şəhidlərimizi anmalıyıq. Əgər biz işimizin başındayıqsa, ailəmizin, övladımızın, doğmalarımızın, bizi istəyən əziz insanların yanındayıqsa, biz belə igidlərə, belə ərənlərə, belə cəsurlara borcluyuq. Ona görə daima onları anıb, yad etmək hər birimizin bir vətəndaşlıq borcudur. Uca Rəbbimizdən bütün şəhidlərimizə rəhmət diləyirik və onların doğmalarına səbir diləyirik və bugün 20 yanvar hadisəsi baxmayaraq 2024 20 yanvar 30 il, 34 il üstündən keçməsinə rəğmən biz bir xalq olaraq, bir millət olaraq yenə ümum milli matəm hüzün gününü qeyd edirik və anırıq
bunu özümüzdən sonraki nəsillərə də ötürməliyik. Allah bir xalq olaraq, bir millət olaraq şəhidləri əsla unutmamağı bizə nəsib etsin. Çünki şəhidlər öldüyündə deyil, unudulduğunda ölürlər deyə. Yəni biz onları nə qədər yaşadarıqsa, onlar sağdır və yaşayırlar. Çalışağın bu fikirlə, bu təfəkkürlə ömrümüzü başa vurağın.